Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən İsmail, siz Milyonaris kanalındasınız uşaqlar. Bu günləri çox maraqlı bir videomuz olacaq. Çünki bu günləri konkursumuzun qalibini sizə göstərəcəm uşaqlar. Çox uzaqda deyil, hal-hazırda yanımdadır. Sizə ilk öncədən kanala abunə olmağı və bizə dəstək olmağı rica eləyəcəm. Çünki həmən bu konkursların qalibi siz də ola bilərsiniz. Bu oğlan kimi. Hər kəsə salam. Bu oğlan kimi Nihat bəydir. Nihat bəy, bizi nə vaxtdan izləyirsiniz Nihat bəy? 2022-ci ilin may ayından. 2022-ci ilin may ayının. Paçti hardasa bir il olar. Bir il, bir il olar. Nə qədər? 2023-dür. Yox, bir il olacaq yəqin ki, əgər may ayından izləyirsinizsə. Baxmayaraq ki, bu qədər az müddətdir, bizim dostumuz artıq bizdə qalibdir. Nəyə görə? Çünki dostlar, YouTube, Instagram, TikTok. Hara girsəz, bu oğlanı görə bilərsiniz orada. Hər yerdə bu oğlan bizə dəstək olub və videolarımızı paylaşır, videolarımıza şərh yazır, dəstək olur. Necə deyirlər? Hər tərəfli, yəni bizim yanımızdadır da bu uşaq. Necə bu qalib olmasın? Dostlar, bizdə bu konkurs, məncə konkursu mən random eləmək istəyirdim, amma sonra düşündüm ki, random haqsızlıq olar. Əlbəttə, haqsızlıq ola bilərdi, çünki qrupda məndən də uzun müddətdir sizi izləyən və dəstəkləyən insanlar var. Bəli. Onların qalib olmamağı və 5-10 gündür birinin gəlib qalib olmağı məncə doğru olmazdı. Həm də ki, bir də görürsən ki, şey eləyirsən, gəlir hansısa 3 dənə smiley atan qalib gəlir bu. Biraz düzgün deyildi, amma bu uşaqlar həqiqətən də girib baxa bilərsiniz uşaqlar. İmkan varsa YouTube-dan bura 1-2 dənə fraqment qoyarsan, yəni necə kommentlər yazırlar da, yəni o yola verənlər heç olmasa biraz utansın, yəni sonra deməsinlər ki, mən niyə qalib olmadım? Yəni göz qabağında da hər şey uşaqlar. Bizdə hər şey necə deyirlər? Haqlı yolda olur. Yəni bizdə elə belə random olaraq olmayacaq o. Bir, ikincisi də ki, dostlar, randomda var ha. Kimi gəldi seçə bilərsən. Yəni deyim sizə bilərsən. Spoiler verirəm, hər blogerə də inanmayın. İndi nə edək? Keçək bir çay süfrəmizə. Orada da biraz söhbət eləyə görək dostumuzun bizə nə sualları var. Mənim də dostuma suallarım olacaq. Videonu izləyin, gedək görək nə edirik. Deməli dostlar, oturduq biz, gözəl bir məkanımız var bu günləri. Nədir bura? Rich Life. Rich Life, bahalı həyat. Nə bomba yerdir, qəşəkdir. Deyəsən, Qara-Qarayev tərəfdə yerləşir, düzdür. Hə, dostlar, istəyirəm mən bugünkü qalibimizə, bu oğlana sual vermək üçün, çünki gəncdir, görək bizim kanalımız nə qədər faydalıdır. Dostlar, tradingi qoyuram bir kənara, ümumiyyətlə inkişaf sahəsində. Necə bir kanaldır? Yəni, izləməyə dəyərmi? Gənclərə nə tövsiyə verərsiniz? Əlbəttə izləməyə dəyər. İsmail bəy, motivasiya videoları olsun və yaxud inkişaf etmiş insanların həyatlarından alıntı-alıb videolar çəkdiyiniz həmin videolar olsun. Reallıqları demək istəyirsiniz də dostlar. Reallıqlar həqiqətən. Bəli. Yenə trade-ə də toxunacam mən. Yəni, bir kanalda 3-4 fərqli mövzu haqqında bizi öyrədirsiniz. İş də verirsiniz, motivasiya verirsiniz və pullarla necə davranmalı olduğumuzu, həyatımızda necə inkişaf etməli olduğumuzu göstərirsiniz bizə, disiplini öyrədirsiniz, bir daha deyirəm, pullarla necə rəftar etməli olduğumuzu öyrədirsiniz. Mən heç bilmirdim bu qədər şey öyrədirəm. Hə, sən bilirdin. Bir dənə like eləyək uşaqlar. Doğrudan mən nə qədər şey öyrədirəm. Bura bir dənə əl çalma qoyarsın. Yaxşı, kanalımıza. Həqiqətən də çox şey var ya kanalda. Doğrudan bizdə nə qədər orada 300-lük keçdiyi kanalda videolar. Keçmiş videolarımız ola bilər yadınızdan çıxıb, amma çox maraqlı videoları var. Doğrudan. Mən həqiqətən də hələ təzə başlayanda yadıma gəlir. Mən təzə başlayanda orada baxa bilərsiniz lap köhnə videolarda da. Özə məndə bir şey var ki, mən heç vaxtı əynimdəki paltardan və yaxud da ki, heç nədən utanmamışam da, nə var idi oynanda çəkirdim. Bəlkə də insanların marağına bu səbəb olur bizdə. Düzdür. Ətrafımız azdır və bu məncə normaldır, hə? Əlbəttə, az olsun, saz olsun belə bir söz var. Məncə, izləyici getdikcə böyüyəcək. Əsas odur ki, izləyicinin keyfiyyəti önəmlidir. Yəni, gəlib, baxdım, bu mənlik deyil deyib getməsi daha yaxşıdır bizim üçün. Qalıb bezdirməkdənsə, ən azından 5-6-sı gəlsin və çox keyfiyyətli insanlar olsun. Sizə xeyir verən insanlar olsun ki, siz də motivasiya alıb videolarınızı daha gözəl, daha böyük çəkəsiz.
Və Nihat bəy, məncə bilirsiniz bizdə niyə adam azdır, mənim düşüncəmə görə. Çünki dünyada uğurlu insanların ümumiyyətlə sayı azdır. Ola bilər, ola bilər yəni, və... Çox dar bir kontent seçmişik, həqiqətən çox çətin bir kontentdir. Uşaqlar, belə bir kontenti aparmaq asan deyil. Yəni, nə bilim, deməli, həqiqətən də bu çox çətin kontentdir. Yəni, belə bir insanları tapmaq, belə bir insanlarla ünsiyyətdə olmaq, mən əslində bu kontenti çox nəyə görə eləmişəm? Çünki öz düşüncəmdə olan insanlar məni tapsın deyə. Buna fikriniz nədir? Yəni, əlbəttə gözəldir. Bunu etməyiniz çox gözəldir və minnətdaram sizə. Yəni, mən sizi tapmışam, ondan əmin olun. Belə də bir söz deyim. Dünya bir qırağa dursun, Azərbaycanda bu işi tanıtmaq və irəllətmək, bu işə insanları yönəltmək daha çətindir, mən düşünürəm ki. Çox çətindir. Bəli, çox mənfi rəy alırıq, amma yox, son zamanlar müsbət rəylər məncə daha çoxdur. Aydın, mən təzə başlayanda bilmirəm, siz yadınızda da o bir TikTok-da... Videolarınızın bütün yorumlarına baxmışam, kommentlərdə falan baxmışam, yəni təxmin eləyirdim. TikTok-da bir videomuz var bizim, o milyonçu necə olmaq olar və həmən video 1 milyonla qədər baxış yıldı. Yəni, oyla məni biraz azdan çoxdan tanıdılar Azərbaycanda, baxa bilərsiniz əgər istəsəz TikTok kanalımıza. Və orada çox mənfi rəy almışdım mən, mənim yerimdə başqası olsa bəlkə də dayanardı. Ola bilər, yəni, dayana bilərdi. Bilirsiniz necədir? Görürsünüz, çox baskı olur. Yəni, sən kimsən, nəsən? Dostlar, əslində, mən belə bir məsləhət verə bilərəm ki, siz hansısa bir kontent aparırsınızsa, orada tənqidçilər varsa, tənqidçilərə minnətdar olmaq lazımdır. Hamınızı sevirəm, tənqid eləyənlər. Necəsiz? Yazın görək. Olmasa, motivasiya da almaq olmaz, mən düşünürəm ki. Yəni, onların azlığına mən daha... güclü və daha gözəl videolar çəkəcəm deyib, elə də edirsiniz mənə Bəli, əslində nə qədər ki tənqidçi olur, onlar məni daha da qabağa çəkir. Bəli, bəli. Yəni, mənim hər bir uğursuzluğum daha da məni qabağa aparır. Çünki düşüncə tərzi deyilən bir şey var, düşüncəni dəyişmək lazımdır. Əsas budur. Bəs mənə çoxlu suallarınız var idi sizin. Instagramda yazırsınız, TikTokda yazırsınız, nə bilim, Telegramda yazırsınız. Ən əsas suallarımdan biridir, bunu dünən kəşf eləmişəm. Qrupda da fikir verirəm, qrup haqqında da söhbət edəcəm inşallah. Qrupda bir-iki gün qazanıb və sonra itirən dostlarımız var. Şəxsən mən özüm də yeni başlayanda belə edirdim. Bir-iki gün qazanırdım, düşünürdüm ki, üçüncü gündə qazanacam, amma itirirdim. Aha. Bunun üçün tam olaraq nə etməliyik ki, pulumuzu itirməyək, qazandığımız pulumuzu. Qazandığınız pulu itirməmək söhbəti, dostlar, siz elə mənim videolarımdan belə götürə bilərsiniz. Görürsünüz, mən videoda necə dayanıram. Bəli, bəli. Dayanma deyilən bir şey var. Özdə sizdə kim 5-10 dollar deyil məndə, yəni orada məndə summa böyüdür. Sadəcə söhbət ondan gedir ki, yeni başlayanlar varsa. Dostlar, əgər siz tradingdən məşğul olmursunuzsa, bu söhbət sizə aid deyil. Sadəcə... videonun arasında demək istəyirəm. Əgər tradinglə məşğul olursa, vaxtında dayanmağı bacarmalısınız. Emosiyalar əsas odur. Yəni, mən onu başa düşəndən sonra artıq uğur əldə eləməyə başlamışam. Çünki vaxtında dayanmaq. Onu birinci sizə pis gələcək. Yəni, deyəcəksiniz ki, yata bilməyəcəksiniz. Ayda minuslayan falan, oyan buyan. Amma sonradan görürsünüz ki, davamlı olanda artıq bu sizə motivasiya kimi gəlir. Nəyə görə? Çünki bilirsiniz ki, bugün itirsəm də mən sabah onu qaytaracağım və davam eləyəcəm. Əslində, Nihat bəy, ümumiyyətlə, trading sahəsində siz günlük qazancı itkini saymalı deyilsiniz. Aylığa hesablamalısınız. Ayda mən, məsələn, 30% qazanacağım, 20% qazanacağım. Adam var, şəxsən gəlir, özüm də görmüşəm, qaldırıb, məsəl üçün, 300 dollar eləyib, 3000, sonra hamısını itirib və mənə yazır ki, mən bütün pulumu itirdim. Deyirəm, heç olmasa sən öz 300 dolları bu niyə çıxartmamsan oradan? Doğrudur. Yəni, sən əgər 300-ü 3000-ə qaldırmışsansa, deməli, sən ticarət eləyə bilirsən. Sənin problemin psixologiyadır. Vaxtında dayanmayıb. Bəli, ümumiyyətlə, bunu tək tradingə yox. İstənilən bir iş sektoruna, necə deyirlər, gətirib çıxartmaq olar da, yəni bu söhbəti. Bir də görürsün ki, məsəl üçün, biri biznes açır, batırdı, fəsəl, getdi lomkaya düşdü, nə bilim, pis vəziyyətə düşdü, getdi özünü astı, nə bilim, nə inədi. Əslində, yox. Həyatda sadəcə bunu dərk eləmək lazımdır ki, istənilən bir uğursuz hərəkət bu sizin üçün bir təcrübədir. Fiso,
başqa heç nə. Həyat dostlar, həqiqətən də 5 günlüdür, heç kim bilmir. Bu gün gedəcək, sabah gedəcək. Bunu neqativə yozmayın. Sadəcə indi reallıqdan danışsaq, hər anın bu həyatda bir missiyası var da, yəni bir ömrü var. Ona görə də dostlar, siz risk eləsəz də, eləməsəz də, kasıb yaşasaz da, varlı yaşasaz da, bir gün bu dünyadan köçəcəksiniz. Və bu dünyada o söhbət var, deyir, Bentley-də kədərlənmək avtobusda kədərlənməkdən daha yaxşıdır. Yəni uşaqlar, siz bir var balaca pullarla oynayasınız. Bir də var böyük pullarla oynayasınız. Siz oyunsuz da oynayırsınız, oyun oynayırsınız. Ondansa demirəm hamı trader olmalıdır. Yox, hər anın bir seçimi var məncə bu həyatda. Kimsə istənilən elə adam var ki, məsəl üçün arxeoloqdur. Açıb TikTok səhifəsi başlayır öz işini çəkməyə. Elə adam var ki, fəhlədir. Elə adam var ki, maşın satmaqla məşğuldur. Dostlar, uyğunlaşmaq lazımdır. Mən TikToka çıxmaram, mən Instagrama çıxmaram, mən YouTube'a çıxmaram, özümə sığışdırmıram. Özümə sığışdırmırsan, qal sovet dövründə. Yəni, indiki dövr, qardaş, sosial dövrdür. İndiki dövr nə qədər çox adam səni tanısa, o qədər çox sənin imkanların var. O qədər çox insanlarla bir dənə problem olan kimi, bir dənə paylaşım eləyən kimi görəcəksən ki, sənə əl tutan nə qədər adam olacaq və yaxud da ki, sən nə qədər adama əl tuta bilərsən. Yenə də deyirəm, tək tradingdən söhbət getmir. Ümumiyyətlə. Yəni, çoxu gəlir YouTube'a, məsəl üçün, 3 dənə video bıraxır, 5 dənə video bıraxır, bir ay motivasiyadadır, paylaşır, axırda da görür ki, videolara 15-20 dənə like gəlir və yaxud da ki, bir 10 nəfər, 15 nəfər baxır və bununla da yekunlaşır. Bu barədə, ümumiyyətlə, mənim kanalımı bir izləyən kimi nə deyə bilərsiniz? Sizin kanalınızı izləyən biri kimi bunu deyə bilərəm ki, sizin videolarınızın hamısı gözəldir və bir insanın motivasiyası ölürsə, sizin kanala baxıb motivasiyasını disiplinə çevirib daha uzun müddətli gedə bilər. Çünki siz tək trade videoları atmırsınız. Motivasiya videosu, disiplin, özünü idarə etmə və yaxud başqa videolar. Hətta kasıblıqdan belə çıxmağın videoları var bizdə. Yəni, kasıb, necə kasıb? İnsanlar, heç biriniz uşaqlar, Allah sizi, Tanrı sizi kasıb yaratmayıb. Sizin bədəninizin 2 milyon yarım qiyməti var. Ona görə də özünüzə kasıb deyib, mənim ümumiyyətlə başımın daşıdır ki, bu TikTokda bir də görsünüz, bəxtsiz adam, nə bilim, kasıb adam, kasıb oğlan, nə bilim, nə belə bir fikirlər. Dostlar, bu fikirləri ümumiyyətlə beyninizdən çıxardın. Siz heç biriniz kasıb deyilsiniz. Sadəcə kasıb olmağınızda özünüzsüz günahkar. Kasıb doğulmaq sizin günahınız deyil və yaxud da ki, valideyninizin də günahı deyil. Çoxu valideynini günahlandırır ki, bəs sən niyə varlı olmadın, nə bilim nə? O bacardığını edib sənin üçün. Sən indi öz bacardığını göstər. O zinciri qır, çıx oradan, yəni nəsə elə. Uğursuzluq həmişə olmayacaq. Bir dəmiri nə qədər döyürsənsə, o 10-cu zərbə, məsəl üçün, daşı sındırırsa, o demək deyil ki, 10-cu zərbə daha güclü zərbə oldu. Yox, o 9 dənə zərbənin fəsadıdır o 10-cu. Yəni, belə bir şey demək olar. Bugünkü ümumiyyətlə görüşümüz çox maraqlı getdi. Çünki məncə bir təlim oldu bu uşaqlar üçün. Əlbəttə, məncə də. Yəni, dayanmaq lazım deyil də. Yəni, mən bu dəqiqə, Nihat bəy, neçə yaşınız var? 20 yaşım var. 20 yaşı var. İnsan gör nələrlə. Yəni, mən, Nihat bəy gəlib məni bu həyatda keçməsə, mənə nə deyirsiniz deyin. Çünki mənim 31 yaşım var uşaqlar. Bunun 20 yaşı var. Bu 10 ilə məndən daha çox eləyə bilər. Nəyə görə çox eləyə bilər? Çünki bunun yaşı azdır. Bunun enerjisi daha çoxdur. Ona görə deyirəm mən, cavanlıqda, bunun yaşında cavanlıq eləmək lazımdır. Əgər cavan uşaqlara baxırsa, cavanlıq eləmək lazımdır. Çünki o sizə bir dəfə verilir. Amma yetərincə eləyində, hər gün çayxana, nə bilim nə. Ondansa dostlar, bir ay işləyin, bir gün gedin normal bir yerdə dincəlin. Yəni, məncə bu daha məntiqə uyğundur. Yox, sən gedib hər gün bir manatlıq çayxanalarda gün keçirməkdənsə, vaxtıvı keçirməkdənsə, məncə bir iş görüb, ayda bir dəfə, iki dəfə gedib layiqincə bir yerdə. Mənə deyirsiniz ki, Qəbələyə getdin, bizim də pulumuz olsa biz də gedərdik. Nihat bəy, Qəbələyə getmək sizcə bu qədər bahadır mı? Xeyr, məncə bahadır. Vallah, baha deyil. Baha deyil, uşaqlar. Əksinə, normal bir qiymətə başa gəlir sizə. Plus da ki, mən sizin gündəli rasxodunuzu hesablasam, siz məndən çox xərc edirsiniz. Hətta ucuzdur deyə bilərik gedib gəzib gəlmək ora. Belə deyə bilərəm, məsəl üçün, həmən o dostlarımız bizə baxırsa, baxın, mən heç nəyi gizlətmirəm, mənim videolarımda hər şey açıq aydındır. Mən, çoxları məni nəyə görə tənqid edir? Çünki
başa düşmürlər ki, İsmail bütün videoları bütöv paylaşır. Heç bir kəsim yoxdur. Mən orada kəsə də bilərəm, çünki görürsüz dayanıram, nə bilim nə, amma kəsmirəm ki, videoları kiminsə ürəyində nəsə bir xal qalmasın. Mən videoları bütöv buraxıram. Və onu demək istəyirəm ki, açığın deyim mən sizə, Qəbələyə getmək üçün sizə FSO, məsəl üçün, 4-5 nəfər yığılıb bir villa kirayələyə bilərsiniz. 4-5 nəfər cavan uşaq bir villa kirayələyə bilərsiniz. Patoloq 100 manatdır o villa. Adama 20 manat düşür, düzdür. Və bir 2 gündə orada dincəlməyə bizə adama 20 manatdan xərcləyində. 50 manata siz gedib Qəbələni gəzib gələ bilərsiniz. Bunu siz dərk eləmirsiniz, prosto siz ancaq baxmağı sevirsiniz. Doğrudur, doğrudur. Mən düşünürəm ki, bunu edə bilərlər. Bayaq sizin dediyiniz kimi 30 gün işlə, bir gün Azərbaycanı gəz və yaxud dünyanı gəz. Lap 2 gün gəz. Əlbəttə, fərqi gəz. Nə? Dünya görüşünün özü böyük bir şeydir. Başqa ölkələri bizə görmək. Bizə qalan olacaq. Əlbəttə, böyük bir şeydir. Yaşlananda nəvələrimizə, uşaqlarımıza onun haqqında söhbət eləməliyik. Yoxsa 20 yaşımda mən çayxanada otururdum. Məncə bunu söhbət eləməyəcək 50 yaşımızda. Nə söhbət eləyəcək uşaqlar mənim başım çıxmır. Məncə nəvələrimizlə, uşaqlarımızla və ya qonşumuzun uşağından biz bunu danışmayacaq. Bəli, bəli, bəli. Düzdür. Çayxananı danışmayacaq. Eyni mənim fikrimdə olan adamdır. Çünki necə deyirlər, bu çayxana söhbətləri falan. Baxın, burada baş verən şeylər hamısı yadda qalacaq. Əlbəttə. Yəni bu video çəkilir, hamısı burada qalacaq tarixdə. Biz kiməsə nəyisə sübut eləməyə belə məcbur deyilik, çünki hamısı göz qabağındadır uşaqlar və 20 yaşı var, həqiqətən də xoşdur mənə 20 yaşında belə bir düşüncədə olan uşaqlar. Yəni Azərbaycanın gələcəyi bu dostlarımızın əlindədir. Yəni bunların sayı çox olsa, bura olar Şveçariya. Bura olar İsveçrə, bura olar nə bilim, Hollywood, bura olar hər şey. Yəni xaricə getməyə ehtiyac yoxdur dostlar. Məncə gəlib ölkəmizin içində düşüncə tərzini dəyişib ölkəmizin içini inkişaf elətdirmək lazımdır. Videonu siz sualınız var, yenə başqa sualınız var? Başqa sualım motivasiya videolarınız haqqında biraz danışmaq istəyirəm. Nəyə görə bəzi insanlar var ki, sırf onların həyatlarını çəkirsiniz? Yəni bunun haqqında biraz söhbət eləməyi biz istəyirəm. Yəni bizə göstərmək istəyirsiniz ki, onlar dibdən gəlib, siz də bunu edə bilərsinizmi, yoxsa başqa bir məqsədlə bu videoları çəkirsiniz? Sözün açığı, məqsəd nədəndir? Məqsəd ona görədir ki, çünki Azərbaycanda belə bir düşüncə tərzi var ki, əlimdə maya yoxdur başlamaq üçün. Yəni maya yoxdur deyib dayansan, o maya sənin əlində heç vaxt olmayacaq. Yəni bunu deyim biləsən, yəni heç kim sənə o pulu verməyəcək. Bankları da qınamaq olmaz, çünki sən banka yaxınlaşanda bank baxır ki, sənin adında heç nə yoxdur və sən işsizsən və istər-istəməz banklərdə də bir şey formalaşır ki, bu işsiz, gücsüz adamdır, heç nə yoxdur. Bunu biz nə bilsin ki, Nihatın ürəyində nə var? Və banklərə də çox adamın borcu var və ödəyə bilmir. Bu da bank sistemi. Yəni mən artıq sahibkar kimi düşünəndə baxıram. Kasıb düşüncə ilə sən düşünsən, sən banki pisləyəcəksən. Amma sən normal düşüncə ilə düşünsən, varlı düşüncə ilə. Çünki bank sahibi sənin düşüncəndə olan adamdır, sahibkardır. O sənə kredit verə bilməyə. Kredit verməyəndə nə etmək lazımdır? Dostlar, oğurluq, nə bilim nə, bunların heç birini demirəm, valla. Ən yaxşı üsul vasitəçi olmaqdır. Əgər sizin imkanınızda bir qəpik yoxdursa, vasitəçi nədir? Makler. Makler, o qədər məsəl üçün evlər var satdıq və yaxud da ki, siz nəsə eləməlisiniz ki, elələri var ki, məsəl üçün yeri var, əlində pulu yoxdur ki, məsəl üçün, toyuqcanı vursun ora. Elə yerləri var ki, tapmaq olar. Deyir ki, gəl apar məndən toyuqcanı, böyüyəndən sonra pulumu verərsən. Və yaxud da ki, yemlə dəyişək, və yaxud da yenə misal gətirirəm. Pul yoxdur deyib, dayan, mənim də pulum olmayıb uşaqlar. Mən Polşada elə pis vəziyyətdə idim ki, özdən neçə min dollar ziyanla, mən oğurluq eləmişəm bəyəm. Yox, mən oğurluq eləməmişəm. Mən girdim, sırazu baxdım ki, tələbələr nə ilə məşğul olur. Aha, Uber Eats. Getdim Uber Eats-ə başladım, belimdə sumka ilə yemək daşımağa. Bəziləri məndən artıqdır, bəyəm, mən bunu elədim. O nəyə görə? Acından ölməmək üçün, ev kirasını vermək üçün. Amma bu prosesdə yenə də mən
kripto, o yan, bu yan. Yine de öz işimden kalmırdım. Həqiqətən. Yani her şey olup keçib. Yani indi şəkillərdən tapsam ataram bura. Necə ki, mən o motosikletin üstünde Uber'de. Mən utanmıram. Mən heç kimdən heç nə gizlətmirəm. Mən fəhlə işlədiyim vaxt olub. Mən YouTube'a baxıb transformator qoşduğum vaxt olub. Her şey olub. Yani o kimsə durub deyəndə ki, əldə maya yoxdur. Sən o mayanı əldə eləməlisən. Əsas ürəyində istək olsun ki, Allah da onun sənin qabağına çıxartsın. Yani məntiqlidir, düzdür, vasitəçi. Vasitəçi. Məsəl üçün, sən nəsə maşın satırsan, deyirəm ki, dostum, mən bu dəqiqə baxaram. Hə, get, maşın 5000 deyil, 6000'ə get başqasına deyim, məsəl üçün deyirəm. So, götür o maşını, 5000'in buna ver, 1000 manat sənin qazancındır. Belə-belə qalxmaq lazımdır. Yoxsa bank mənə kredit vermir, o mənə şey eləmir, o borc vermir, bu xərc vermir. Belə deyəsi olsanız heç nə. Razısınız? Əlbəttə razıyam. Çox doğru nöqtələrə dəyindiniz. Yəni ona görə də deyirəm ki, ən uğurlu insanlardan nəyə görə danışıram? Çünki onlar hamısı minusdan başlayıb. Sıfırdan yox, minusdan. Minusdan başlayıblar. O Donald Trump'ın bir dənə sözü var. O deyir, qızı ilə yol keçirmiş, bomcu görüblər. Deyib ki, o bomcu görürsən, deyir, o məndən bu dəqiqə 9 milyard daha varlıdır. Qızı deyib ki, nəyə görə? Deyir, çünki mənim 9 milyard borcum var, amma onun borcu yoxdur. Yəni deyir, mən onun səviyyəsinə gəlib çıxmaq üçün gərək mən 9 milyard borcumu ödəyəm. Onun 9 milyard dərdi yoxdur, amma mənim var, onu geri qaytarmalıyam. Olmayan bir şeyi var etməliyəm, əlbəttə çətindir. Aysa. Amma bunu edəndən sonra da sənin qarşında heç kim dayana bilməz, mən düşünürəm ki. Elədir, elədir. 9 milyardı tapmaqdan söhbət getmir. Sadəcə bunu bazara bilməkdə, yəni bunu belə bazarırsınızsa, siz zəngin olmaq üçün də bunu bazara bilərsiniz. Daha böyük olmaq üçün də bunu bazara bilərsiniz. 100%. 100%. Yəni milyarderlərin, məsəl üçün, beyni başqa beyindir. Milyonerlərin, multimilyonerlərin beyni başqadır. Milyonerin başqadır. Nə bilim, biraz başqa, hərəsinin beyni başqadır. Artıq, məsəl üçün, mən deyək ki, məsəl üçün, ildə deyək, misal üçün deyək, 100 min qazanıramsa, mən artıq o plankanı keçə bilmirəm. Demək, neynəmək lazımdır? Yeni nəsə öyrənmək lazımdır. Yeni nəsə pastayanla inkişaf eləmək lazımdır. Eləmədinsə deqradasiya gedir. 100% deqradasiya. Gəlib dirənirsən, fəsə ondan o yüzə qalxa bilmirsən. Çünki düşünürəm ki, hər şey inkişaf edir, amma insan özünü inkişaf etdirmir və bir yerdə qalır. Amma hər şeyin leveli yüksəlir, mən düşünürəm ki. Və qalırsınız, məsələn, bayaq siz dediniz, 100 mində qalırsınız. 200 minə və ya 500 minə keçə bilmirsiniz. Mən belə düşünürəm. Elədir də, məsəl üçün adam var, ayda 5000 pul qazanır. Onun üçün bu çox sadədir. Yəni onun üçün bu sadələşib artıq. Yəni o 5000 qazanmaq onun üçün adamda var, ayda 500 qazanır. 600 onun üçün real deyil. Yəni söhbət ondan gedir. Amma o fikirləşmir ki, mən nə isə dəyişməliyəm özümdə. Nə isə inkişaf elətdirməliyəm ki, o levelə keçə bilim. Yəni bu bir oyundur uşaqlar, həyat bir oyundur. Yəni bu oyunda ancaq başı işləyən, gücü olan, yəni baş, beyin gücü, fiziki güc bu dəqiqə bab şey önəmli deyil. Onlar qalib gəlir. Yəni qalib gəlmək istəyirsinizsə, yenə də deyirəm, neokorteks, beyninizi dəyişin. Videomuz var, keçid alıb baxa bilərsiniz, buralara bir yerə saxlayaram. Olmasa, zəhmət çəkin, kanalda tapın. Mən tapıb, hətta iki dəfə izləmişəm, fərqli-fərqli zamanlarda. O video çox səviyyəli videodur. Çox əla videodur. O, çünki o tema mənim həyatımı çox dəyişib. Neokorteks bu şey. Yəni o kimsə bilmirsə nə bilim dayı. Siz yaşamırsınız. Çox gözəl videodur. Hə. Başqa sualınız var bu günə? Yox, sualım yoxdur. Onsuz çox sağ olun. Ürəyimizdə olan sualları Instagram və ya TikTok canlıları vasitəsilə sizə çatdırırıq. Hətta bəzən elə olur ki, mənim ağlımda bir sual olmur, amma onun bilgisinə ehtiyacım olur. Onu fərqli bir insan canlıda sizdən soruşur, siz cavab verirsiniz və o insana da mənə də o bilgini vermiş olursunuz. Mən yəni sual vermədən sizdən bilgi almış oluram. Bəli, bu çox bəli. Gözəl bir şeydir, mən düşünürəm. Çox gözəl bir şeydir, amma canlılarımızda nədənsə az adam olur, ona görə də çox məyus edicidir. İnşallah yaxşı olar. Oldu dostlar, indi videonun sonunda biz necə deyirlər... Öz konkursumuzu yekunlaşdıracağıq dostlar. Videoya baxdığınız üçün çox sağ olun. Növbəti konkurslarda, videolarda görüşmə ümidilə. Hələlik. Deməli dostlar, hal-hazırda 18 nəfəri burada baxır bizə və bu dəqiqə biz konkursun qalibinə öz mükafatını verəcəyik. İstəyirdim manatdan gətirim hamısını, amma xırda tapmaq biraz çətin oldu. Görək burada nə var bizdə.
Deməli dostlar, ba canda da çox qəşəngdir bu. Çox qəşəng. 100 manatı mən çox xoşlayıram baxı. Bu pulu mən çox xoşlayıram. Bu rənginə bax. İşte bu sizindir be, yani bu sizindir, koyun cibinizə, xeyirli yerlərə xərcləyəsiniz inşallah. Dostlar, siz də iştirak eləyə bilərsiniz. Həqiqətən deyirəm, öz insafıma, heç kim mənim qohumum deyil. Qohumum belə qalib gəlsə, mən ona bir köpüyü də verən deyiləm. Ancaq izləyicilərə, dəstək olanlara, buyurun, halal xoşunuz, siz də iştirak eləyin. Və konkursda qalib gəlin, özüm gəlirəm. Görürsünüz, hansı blogger bunu eləyib? Heç kim eləmir. Dəyərləndirin də uşaqlar. İsmail bəyin özünün gəlməyi daha önəmlidir. Hə də, yəni mən gəlib sizlə görüşürəm də, istəmirdiniz görüşməyə. Mən gəlirəm sizlə görüşürəm dostlar. Yəni, bizə bu işi ölkədən insanla söhbət etmə şansımız var. Nəsə nəfər bunu əlbəttə ki, əlbəttə ki. Yəni mən özüm də gəlirəm, görüşürəm sizlə və hələ mükafat da verirəm. Bütün blogerlər sizdən istəyir, mən sizə verirəm. Bizim edəcəyimiz də like qoymaq. Sadəcə dəstək olun da uşaqlar. Yəni bu normaldır. Bəziləri orada yazır ki, özünə koment, şər, abunə yığmaq üçün eləyir. Bu ki hər şey açıq aydındır. Mən yalandan demirəm. Mən istəyirəm. Bəli, mən də istəyirəm abunələr olsun, ətraf olsun, qəşəng olsun, kanal qabağa getsin. Yəni burada ayıb nə var ki? Mən onsuz abunəyəm də, bir dənə yorum yazacam da orada. Bir də hədə, yəni orada bir o siz ora dəstək olmursunuz. Elə mən vurum ora botu da. Yəni sizin olmağınız, botun olmağı, dəstək olsaz, o inanın ki, o məbləğin summası qalxacaq. Çünki mənim hələ azdır da, abunə azdır. Yəni valla 1000 də verərəm, 10000 də verərəm. Mənim üçün pul dalıca qaçan adam deyiləm, onu bilin.